bir valideyn uşağının sağlam, xoşbəxt böyüməsini istəyir. Bunun üçün də əlindən gələni edir. Amma təəssüflər olsun ki, bəzən əlimizdən gələni etməyimiz kifayət etmir. Anadan gəlmə müəyyən qüsurlu, nevroloji xəstəliklərlə doğulan uşaqlar olur ki, onların müalicəyə, tibbi və sosial adaptasiyaya ehtiyacı olur. Bakıda bu məqsədlə yaradılan uşaq bərpa mərkəzində hər il yüzlərlə 3-18 yaş arası uşaq müalicə alır. Ən müasir cihaz və avadanlıqlarla təchiz edilən mərkəzdə sağlamlıq imkanları məhdud olan uşaqlara ən yüksək səviyyədə tibbi və bərpa xidməti göstərilir. Dayaq hərəkət sisteminin patologiyası ilə nevroloji xəstələr, aşağı-yuxarı tənəffüs orqanlarına xroniki xəstəlikləri və digər xəstəliklərlə müraciətlər olur və reabilitasiya prosesi bir uzun müddətli bir prosesdir, uzun müddətli bir müalicədir. Ona görə gələn uşaqlar mərkəzimizə 3-6 dəfə, yəni xəstəlikdən asılı olaraq 3-6 dəfə reabilitasiya müalicəsi keçirlər. Kurs 10-15 gündür. Eyni zamanda mərkəzdə peşəkar mütəxəssislər uşağın qabiliyyətini də inkişaf etdirirlər. Regionlarda belə mərkəzlər demək olar ki, olmadığına görə buraya rayonlardan gələnlər də çox olur. Bizdə uşaqda saxtəlik genforezdir. Uşağın problemlə bağlı mən məcburam Bakıya gəlməyə. Burada çox gözəl şərait var, çox gözəl personaj var. Bizə çox gözəl, diqqətli qulluq edirlər uşaq. Amma bunun müqabilində yol demək olar ki, bunlar hamısını yuyub aparır. Ağdaş rayonundan gəlirəm. Qardaşım oğlunu gətirirəm bura müalicəyə. Biz burada yaxşı baxılır, yaxşı qulluq edirlər. Amma burada da ehtiyacı olan o qədər uşaqlar var ki, gələ bilmirlər. İmkanı yoxdur. Yəni yoldur, qalmaqdır. Bunlar hamısı imkan tələb edir. Amma heç də bütün valideynlər rayonlardan işlədiyinə, uzaq məsafəyə və digər səbəblərdən övladlarını Bakıdakı uşaq bərpa mərkəzinə gətirə bilmir. Elə Şamil kimi. Şamilin 15 yaşı var, anadan olandan serebral iflicdən əziyyət çəkir. Valideynləri onu Bakı uşaq bərpa mərkəzinə bir neçə dəfə aparıblar. Amma sonradan buna mütəmadi davam etdirə bilməyiblər. Anası aparıb bərpa mərkəzinə, masaj edirdilər, tok edirdilər, parafin qoyurdular. İndi çətində gedib gəlmək yol pulu misal üçün, özü işə gedib gələ bilmir. Statistik məlumatlara görə uşaq xəstəxanalarına müraciətlərdə az yaşlılar arasında nevroloji xəstəliklər üstünlük təşkil edir. Onların da çoxunun bərpa müalicəyə ehtiyacı olur. Bunlar bizdə qeydiyyatda olurlar. Bizim bölgədə uşaq nevroloji şöbəsi var, nə də ki, bərpa mərkəzi var. Və əgər ehtiyac olarsa, stasionar müalicələrindən sonra həmin uşaqları biz Bakı şəhərində uşaq bərpa mərkəzinə göndəririk ki, bərpa müalicələrini elə meydan ötürü. Bölgələrdən yalnız Mingəçevirdəki nevroloji sanatoriyada bu cür xəstəlikdən əziyyət çəkən uşaqlar müalicə ala bilir. Sanatoriyada Mingəçevir və Yevlaxdan olan 3-16 yaş arasında uşaqlara xidmət göstərilir. Ən yüngül nevroloji problemlərdən tutmuş ağır uşaq serebral iflici, autizm, qıcolma, epilepsiya bu cür xəstə uşaqlara burada qulluq olunur. Sanatoriyamız 30 çarpı aylıqdır. Hal-hazırda 22 uşaq var. Yəni, uşaqlar daxil olur, müəyyən bir müalicə kursu keçir, sonra evə yazılırlar. Bəzi uşaqlar demək olar ki, uzun müddətdir reabilitasiya kursu keçirlər. Uşaqları bu cür xəstəliklərdən əziyyət çəkənlər bölgələrində heç olmasa bir belə bərpa mərkəzinin yaradılmasını istəyir. Çox istəyərdik ki, Ağdaş rayonunda da belə bir yer açılsın, bütün ehtiyacı olan uşaqlar istifadə edə bilsin. Uşaqların problemləri olan valideynlər var ki, nəyinəsə, maddiyyətlə mi bağlı, nəyinəsə bağlı gəlib bura çıxa bilmirlər. Çox istəyərdim, mən şəxsən görəm bu rayonda belə bir şəraitin yaradılmasını çox arz edərdim. Çox xahiş edirik ki, burada bərpa mərkəzi açılsın, burada müalicə olunsun. Dünyaya gələn hər bir uşaq bizim bir parçamız, gələcəyimiz, cəmiyyətin bərabər hüquqlu üzvüdür. Buna görə də onların aramıza həm tibbi, həm də sosial adaptasiyası üçün əlimizdən gələni etməli, hər cür şərait yaratmalıyıq.